birincisi Rusya. Mesele burasındadır ki, artık Rusya'ya hiçbir itimat kalmıyor. Rusya bütün itimatları yani xərcləyib, yani indiyə qədər ona olan inam, ona olan bir belə deyə hansısa bir belə deyə münasibət tamam fərqli formada dəyişir. Rusiyaya bir balaca şərait yaradırsan, bunlar qudururlar, yolunu azırlar. O it yolunu azan kimi bunlar da yolunu azıblar. Sənə imkan veriblər ki, o helikopterdən bir təcili neysə lazım olanda istifadə edin. Sənə demeyiblər ki, orada yük apar, yük gətir. O yüklərin içərisində mən sizə varlığım qədər əminəm ki, mina da gətirirlər, silah da gətirirlər, sursat da gətirirlər. Çox rahat şəkildə. Elə Rusiyanın çalışdığı buydu da. Rusiyanın çalışdığı oydu ki, Laçın sərhəd buraxılış məntəqəsində hərəkət dayandırılsın. Çünki onu başqa cürə saxlaya bilmirdilər. Gətirib ora, nə bilin, spy şirkətinin furalarını diriyiblər. Buradan göya, nə bilim, 25 avtobus qoturları yığıb orada, göya indi çoşqalarla gedəcəklər Azərbaycan əskərlərinin üzərinə. Başı burada qatır, oradan da silah-sursat daşıyır. Günlərin bir gündə ayılacaq ki, sən demə, gör nələr gətiriblər, nələr gətiriblər. Çünki bizim nəzarət etmək imkanımız yoxdur. Açıq demək lazımdır, nəzarət etmək imkanımız yoxdur. Biz hələ danışırıq. Biz hələ fikir bildiririk, sizdi, bizdi. Danışmaqla yanaşı işdə görmək lazımdır. İşdə görmək lazımdır və bu separatçıları cəzalandırmaq lazımdır. Hələlik danışmağa üstünü verir, olsun. Mən yenə derim, indi hər halda, yəni dövran da o dövran deyil, zaman da o zaman deyil. Çox şeylər dilə gətirilir. 2020-ci ildə bitməli olan müharibə, Rusiyanın təhriki ilə, Rusiyanın bu proseslərə müdaxiləsi ilə dayandırıldı. Biz Rusiyanı 2016-da da görmüşdük. 2016-cı ilin aprel döyüşləri. 2018-də, 2020-də, 2022-də, 94-cü ildə. 94-cü ildə Alkaş vardı, görbə-gör olan Boris Nikolayevich Yeltsin. Nazarbayev, Belarusda o vaxtı Şuşkeviç adlı biri var idi. Təzik elədilər, hə, ateşkəs haqqında razılıq imzalandı Bişkekdə. 94-dən bu yana biz 10 dəfələrlə ən böyük toqquşmaları saya bilərik. Tovuz istiqamətində toqquşmalar, o cümlədən bu ateşkəs dövrün deyirəm, Rusbet, təsəvvür eləyirsin. Yəni bizim nər kimi zabitlərimiz, əskərlərimiz şəhid oldu. Allah rəhmət eləsin. Amin, Allah sənə rəhmət. Nə qədər oğullarımız ömürlü şikəst oldu. Rusiya bu məsələni həll elədi? Yox. Rusiyanın bu günləri məqsədi məramı tam şəkildə aydındır. Rusiya Qarabağı bir separatçı Abxaziya və Osetiya kimi yəni, tanımağa hazırlaşır. Vallah hazırlaşır. Billah ona hazırlaşır. Yəni onun məqsədi məramı odur. Şantajı da odur. Başqa şantaj elementlər də var. İndi onu mən zamanı, vaxtı gələcək, nə vaxtsa o vaxtda da danışılacaq. Bu günləri onun şantaj elədiyi o məsələdir əsasən. Ona görə də Rusiya ilə biz Ermənistan bilirsiniz necədir? Qələt eləyir, başını divara vurur. Həmin o Nikol Paşinyanı da, nə bilim, dünənləri bilirsiniz də, Alen Simonyan yekə bir qələt eləyib, başından yekə bir qələt eləyib, separatçıların spikerini təbrik edərkən Azərbaycanı aşağılayıb. Fikir verirsiniz, Rus bəy. Dünənə kimi aptekələrində pampers tapıb, əyinlərinə giyə bilməyən Simonyanlar, Armen Qriqaryanlar, nə bilim, Paşinyanlar bugünləri Azərbaycana lağlağa edilir, əkşi. Deyir, gör, dünyanın harasıdır ki, dünənə qədər səsi gəlməyən ermənilər bugünləri Azərbaycanın lağlağı obyektinə çevrirlər. Azərbaycanı görün nə alçağın danışığına bax, deyir, it həyatı yaşamırlar, yəni Azərbaycanlılar. Bildinizlər o cümləni, onun dünənləri, yəni fakti olaraq o bizi bundan sonra Alen Simonyanla nə görüş ola bilər? O Lavrov çaqqal Moskvada nə deyirdi? Parlamentlər səviyyəsində görüşmək lazımdır. Yəni, indi Valodin gəlsin, Sahibə Qafarova gəlsin, nə deyirlər orada, o Alen Çaqqalyan gəlsin ora. Elədilər axı, bizim baş prokuroru çağırdılar, Kamran Əliyev gəl Moskvaya, Kamran Əliyev durdu, getdi. Ermənistanın baş prokuroru gəldi, bir də Rusiyanın baş prokuroru görüşdü. Arada din xadimlərini də çağırdılar, orada o
Qunçayev adlı bir yaramaz var, çakkal o, Kiril deyilen bir varlık var. Ona din adamı demezler, o yaramazın yaramazıdır. Ben ona göre defelerle demişim ve Allah şükür Paşazade'ye bir daha çağrış edeyim ki o cür cinayetkarla görüşme, gitme. Vazgenle, garigenle, ne bileyim itle, pişinle görüşme. Onlar hamısı canidiler. Onlar Hristiyan tersipkeşliği çekerek bu oyunları oynuyorlar. Şimdi Lavrov deyir ki, Alen Simonyan'la Sahiba Gafarova'nın da bir görüşü olsun Moskova'da bir 3-4 ayda bir 6 ayda orada geçsin. Ben anlayabilmirim. Yani biz bizi hansı formada tehdit elemelidiler ki biz bu danışıklarda nihayet ki sözümüzü katı şekilde diye. Biz muharibəni udmuşuq, Ermənistan muharibəni oldu. Taxtabaşlar orada yazır. Sən bizə bunu nəyə danışırsan, kime danışır, kime lazımdır ona deyir. Kime lazımdır özü bilir. Kime lazımdır, yani onlar özleri için bizim yani ictimai fikrimiz, ictimai müzakirələrimizdən məlumatları var. Siz elə bilməyin ki, kimlərsə nədənsə xəbəri yoxdur. Üzeyir Bey'im, hazırda bizi 800'üne yakın şəxs izleyir. Yani bu sadə bir rəqəm deyil, kiçik bir rəqəm deyil. Bilirəm, Rusi Bey, yayın bu isti günündə, özde baxın, görün, dünyada o kadar anormal prosesler gedir. Bakıda temperatur 50 dərəcəyə çatır da, 42 keçir, 43 dərəcə. Az qalıb, bəli. Baxın, Amerika'da bir başka bir faciədir, orada milyonlarla insan işıqsız qalıb. Bu dəqiqələrdə, təsəvvür edilsin, Rusi Bey. Yani bu yayda, bakın görün orada sel, burada sel, orada ne bileyim yağış, burada yağış. İki gün bundan qabaq bizim değerli zabit dostlarımız Qaxdan geldi, İlisu'da alem karışmıştı birbirine, İsmail'i. Yani sözümü neye getirir? Biz siyasi arenada baş verenlerden danışırız. Elə təbiyyətdə de demek olar ki, elə buna benzer hadiseler baş verir. Değerli Rusya. Şimdi herkese teşekkür eləmək istəyirəm. Bu 800 insan bu yayın istisində böyle kimi indi istidə, kimi kondisioner altında, kimi ventilator altında bizim bu müzakirələrə baxır. Yazsınlar fikirlərin ve desinler ki, belki biz sizinle neyse düzgün müzakirə eləmirik. Ama fark-farklığında kalır ki, karşıdakı dönemde, karşıdakı haftalarda bizi çok büyük problemler yani gözlüyor. O problem de Ermenilerin, Rusların birgi hazırladığı yani Nagalay hareketlerdi. Yine cephede, serhede biz o menzereni göreceğiz. Ona göre demek istiyorum ki benim zerre kadar narahatçılığım yok diye. Xan kendine göre, Xocalı'ya göre. İti kovan kimi oradan kovulacaklar. İti kovan kimi. Bak deyirəm ki iti kovan kimi. Qorxaqdılar, onlar, onlar. Onların qabağına bir balaca bir adım atan kimi o meşhur bir TikTok'da video yayılmış diye ayı gelir cemaatin üstüne, cemaat onu gör, yakin yadınıza düştü. Bildiniz de değerli Rusya Bey. Rusya bugün o gündedir aziz dostum. Sadece olarak bilirsiniz necədir? O özünü böyle şiiri falan gösterir, aslında kalsa boş kazandı. Baba elimi tahtaya vururum, boş kazandı. Ona kadar Azerbaycan devleti, Azerbaycan devleti nihayet ki bu arayıkları, bu arayıkın son çıkışıdır, sonra bu Alen Simonyanlardır, ne bileyim, her yerinden duran itkurt indi Azerbaycan'a bir meydan okuyor. Kimdi arayık? Kim diye arayık? Arayıka deyir ya bala gel otur, seni başa salak ki senin cezan nedir? Sen Kürdəxanada oturacaksan veya da ki indi bir başka nöqtede oturacaksan otuzduracaklar seni. Hansısa bir güç strukturunun təcridxanasında. Sənə başa salacaqlar ki, sən 2020-ci ildə hansı cinayət eləmişsən, Bərdə ilə bağlı, Bərdənin mərkəzinə, Bərdənin açı, Bərdənin mərkəzinə. Mən heç bir şəhərimizi, heç bir kəndimizi ayırmıram. Məsələ burasındadır ki, Bərdənin mərkəzi vurulanda bizim insanlarımız orada faciəvi şəkildə dünyasını dəyişəndə, tərtərdə biz yaşadıqlarımızı arayıqa həyatı boyu keçməli. Arayıq haranın tulasıdır ki, İndi Vagif Xaçatryan orada indi evinle alaqa saxlayır. Qismət olsa görüşərik. Gecə gündüz deyir sizi düşünürüm. Ay çaqqal. Sən Meşəlidə Azərbaycan insanların qıranda, öldürəndə deməli fikirləşmirdin bu günü. Mən bu cür ifadələr işlədəndə o anası Rusdan belə deyir de, dünyaya gətirdiyi Elman adlı bir yaramaz güya Azərbaycanlıdır. Bu efirdə efirə yaraşmayan sözler. Sen deme bu Elman elə deyəsən
erməni törəməsidir o Azərbaycan dilində yazır. Bizi, sizi günahlandırır ki, bunlar efirdə, sənimə biz ütülənmiş sözlər danışmalıyıq. Marksdan, Engelsdan danışmalıyıq, yüksək materiyadan danışmalıyıq. O həmin o elmanlardır, çaqqallardır, arşadlar, arvatlar, yadlarına salsınlar da Gəncə, gecə vaxtı bombalanan Gəncəni. Kim onu bombalamışdı? Siz bayaqları İskəndərlərdən dediniz, dəyərli Rusiyə. Söhbət ondan gelir ki, o İskəndərləri Bakıya atan da elə Rusiyaydı. Erməni nə bilir, eşşək nə bilir? Yadınızdadır, hörmətli Zeyir bəy, o İskəndərlərdən istifadə olunarkən necə absurd, necə belə gülməli bir argumentdir yəni sürürdülər. Azərbaycan deyirdi ki, bu sənin silahındır, Azərbaycana atılan bu silahdır, bu İskəndərdir və bu ermənidə yoxdur. Bunu ona kim verib, nə desələr yaxşıdır? İskəndəri deyir, bizdən uğurlayıb ermənilər. Yəni, bu qədər gülünc, yadınızdadır da bu söhbətlər, deyirdilər ki, açıq-aşkar. Yox, bunu ermənilər bizdən uğurlayıblar. Yəni, ayıbdır da, bu qədər də yox yəni. Dəyərli qardaşım Rusik bəy, dəyərli dostum, biz bu həyatı SSR-dən bu yana yaşaya-yaşaya gəlmişik və gəlirik. Allah nə qədər ömür verəcək, hər şey gözümüzün qabağında olub. 2008-ci də yaşamışıq, görmüşük, 2023-ü də görürük, 2020-ni də gördük. İskəndərlə bağlı zamanı vaxtı gələcək, Rusik bəy. Siz elə bilirsiniz, onları o şeylə buraxacaqlar. Xeyr, elə şey olmayacaq. Ona görə də cavabdehliyi daşımalıdır. Sən əgər İskəndəri qoruya bilmirsən, səni uğrayırlarsa, boyuvu yerə soxsunlar belə dövlət. Əgər sənə dövlət demək olarsın, Rusiyanı deyirəm, sən əgər İskəndər kimi raketi uğrayırlarsa, gəmini vururlar, deməli, xosunvay edirlər, dənizin dibinə gedir, bir heç nə olmuyor və orada bir balaca, belə deyə də, nasazlıq baş verir. Təsəvvür edirsiniz, Rus bəy. Bu yaxınlarda o Rusiyanın iri bir tankerini Ukraynalılar o su üstü dronlarla, belə deyə də, tarixin yaddaşına, Kabzonun konsertinə göndərdilər, Moskva kreyserinə doğru göndərdilər. İndi məsələ burasındadır ki, bölgəmizdə baş verən hadisələrə görə məsuliyyət birbaşa Rusiyanın üzərindədir. Rusiya buna görə məsuliyyət daşıyır.